Lalafada biznes profil al, biznes üçün avadanlıq satışlarını artır. Mən Rəşad Şahsvarlı, SIA Qrup şirkətinin rəhbəri. Biz hər növ mebel istehsalına məşğuluq. Müştəri tapmaq üçün ən yaxşı yol Lalafodur. Platin biznes profildən istifadə edirik. Buna görə də istehsal elədiyimiz bütün məhsulları Lalafoda yerləşdirərək 50% endirimlər reklam verir. Buna görə də daha çox insanlar bizim elanımızı görür. Hər gün 50-yə qədər zəng alırıq. Hamıya biznes profil tövsiyə edirəm. Lalafoda biznes profilin sahibi olmaq üçün bizimlə əlaqə yaradın.